Nazirlər Kabinetinin qərarına əsasən martın 29-u gecə 00-dan etibarən insanların sıx toplaşdığı məkanlara da tam məhdudiyyətlər qoyulacaq. Bununla bağlı artıq bugündən etibarən geniş miqyaslı tədbirlərə başlanılıb. Xüsusi karantin rejimi ilə əlaqədar ölkə ərazisində əhalinin sıx toplaşdığı park, bulvar və digər istirahət məkanlarına girişlər məhdudlaşdırılıb. Bununla əlaqədar parkların girişləri xüsusi məhəccərlərlə maneələnib. Ölkənin ən böyük parklarından sayılan Dəniz Kənarı Milli Park əhalinin gəzinti üçün ən çox üz tutduğu məkanlardandır. Bir sıra qabaqlayıcı tədbirlər görən Dəniz Kənarı Bulvar İdarəsinin əməkdaşları məhdudlaşdırma ilə bağlı hələ ilk qərar çıxan gündən əhalinin sıxlığının qarşısını almaq məqsədi ilə kafe, restoran, iaşə obyektlərinin, uşaq əyləncə və atraksiyonlarının fəaliyyətini tam dayandırsa da, bugündən etibarən qərara əsasən əraziyə girişi də məhdudlaşdırır. Və biz statistika apardıq təxminən 3-4 gün əvvəl. Gördük ki, həmin statistika göstərdi ki, bütün bu qadağalardan sonra belə gün ərzində bulvara gələn insanların sayı təxminən 25 mindir. Ancaq təbii ki, bu rəqəm belə koronavirus infeksiyasının yayılmaz təhlükəsi qarşısında böyük rəqəmdir, kiçik rəqəm deyil. Və artıq ötən gün Nazirlər Kabineti yanında operativ qərargə xüsusi karantin rejiminin gücləndirilməsinə bağlı qərar qəbul etdi və nəticədə bugündən artıq bulvara giriş məhdudlaşdırılıb. Nazirlər Kabinetinin məlum qərarından sonra bugün səhər saatlarından etibarən nəinki mərkəzi parkların ətrafı, hətta digər rayon və qəsəbələrdə yerləşən istirahət məkanlarına giriş müxtəlif lent və qurğularla məhdudlaşdırılıb. Hər vəsilərə biz çalışırıq və insanlar arasında maarifləndirici işlər aparılır ki, belə istirahət məkanlarında insanlar daha az, yəni imkan daxilində ümumiyyətlə olmasınlar və burada yəni daha çox bir-birinə keçməklə məlumdur ki, bu xəstəlik yayıla bilər, ona görə bir-birlərlə təmaslı olmasınlar. Bakı Şəhər Baş Polis İdarəsinin mətbuat xidmətinin rəisi Elşad Hacıyevin sözlərinə görə məhdudlaşdırma işləri çərçivəsində parkların, xiyabanların, eləcə də bulvar ərazisində ara kəsmələrin yerləşdirilməsi istiqamətində operativ işlərin aparılmasına baxmayaraq, vətəndaşların xəstəlikdən qorunmaları üçün maarifləndirmə işlərinə davam edirlər. Ərazidə xidmət edən, rayonlarda xidmət edən polis əməkdaşları hər bir sahə üzrə sahə müvəkkilləri, sahə rəisləri tərəfindən köməyə ehtiyacı olan, tənha yaşayan və digər bu kateqoriyaya daxil olan şəxslərin hər birinə qeydiyyatda olan şəxslərə müvafiq telefon nömrələri verilmişdir ki, vətəndaş ehtiyac yarandıqda, çölə çıxma zərurət yarandıqda, əgər orada polis köməyinə ehtiyac varsa, dərhal həmin əraziyə polis yaxınlaşır və ona vətəndaşa müvafiq köməkliyi göstərir. Bütün vətəndaşları məhdudlaşdırma və özünü qoruma tədbirlərinə riayət etməklə həmrəy olmağa səsləyirik. Bütün qaydalara əməl edib sağlamlığınızı qoruyun ki, xəstəliyə birlikdə qalib gələk. Ülviyə Qarayeva, Yunis Əhmədli, ATV.